yaxşı bir münasibətimiz olsun. O mənada ki, bizim bu musiqilərimiz, bizim bu mahnılarımız o qədər gözəl. Yəni sən dəyişirsən başqa muğam olar. Gəl mənim sevgilim, ey nazlı dilbər. İndi alındı. Niyə görə bizə xalq mahnılarımız, musiqilərimiz bu günə qədər gəlib? Ana lalasından başladı. Anamızın qucağında, anamızın istiliyini hiss eləyəndə biz o xalq musiqisini, o xalq mahnılarımızı hiss elədik.